Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanla müdafiə sənayesi sayəsində əməkdaşlığa dair sazişi təsdiqləyib. Report xəbər verir ki, bununla bağlı qərar ölkənin resmi qəzetəsində dərc olunub. Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında müdafiə sənayesi sayəsində əməkdaşlıq haqqında saziş 2017-ci ilin oktyabrın 31-də Bakıda imzalanıb. Rəcəb Tayyip Erdoğanın təsdiq etməsi ilə saziş qüvvəyə minib. Qeyd edək ki, həmin ilin oktyabrın 31-də Bakıda Azərbaycan-Türkiyə yüksək səviyyəli strateji Əməkdaşlıq Şurasının 6-cı iclası keçirilib. İclasdan sonra Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Erdoğanın iştirakı ilə Azərbaycan-Türkiyə sənədlərinin imzalanması mərasimi olub. İki ölkə arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında sazişi Azərbaycanın müdafiə naziri Zakir Həsənov və Türkiyənin o dövrkü milli müdafiə naziri Nureddin Canikli imzalayıblar.